Ümumiyyətlə, distant təhsilin digər təhsil sistemindən fərqi nədir və bugün Azərbaycanda tətbiq olunan bu sistem özünü nə qədər dərəcədə doğrultdur? Bütün bu suallarımıza cavab tapmaq üçün dəyərli qonağımızı studiyamıza dəvət etmək istəyirik. Buyur, Emil, sən qonağımızı qarşıda mən sizə təqdim edim. Bakı şəhəri üzrə təhsil idarəsinin sektor müdürü Fuad Babayev bugün studiyamızın qonağıdır. Sabahınız xeyir olsun, Fuad müəllim. Buyurun, sizi dəvət edirik studiyamızın bu hissəsini. Sizə necə uyğundur? Gəlin burada söhbətimizə başlayaq, sonra davam edərik. Əslində, uğurlu layihə alındı desək, yəni birlikdə əməkdaşlığımı səhv etmiş olmarıq. Amma bir qədər ənənədən biz fərqli olaraq bunu reallaşdırdıq. Amma artıq həm müəllimlər, hansılar ki, bəlkə də bir sıra hallarda bizi kimi kameralara öyrəşməmişlər, eyni zamanda təhsil alan tələbələr də artıq buna vərdiş ediblər və gündəlik həyatlarının ayrılmaz hissəsidir desək, yəqin ki, səhv etmiş olmarıq. Necə bilirsiniz? İlk növbədə sizə təşəkkür edirik. Biz təşəkkür edirik. Studiyanıza dəvət etdiyinizə görə. Bilirsiniz ki, artıq noyabr ayının 2-sindən Nazirlər Kabineti müvafiq qərarı ilə Azərbaycan Respublikasının ümumi təhsil müəssisələrində tədris distant formada məsafədən təşkil edilmişdir. Bəli. Artıq biz bilirsiniz ki, ötən tədris ilində 2019-2020-ci tədris ilinin sonlarına yaxın bir dövr ərzində mövcud vəziyyətlə bağlı xüsusi karantin rejimində tədrisin distant formada təşkil üçün artıq işlər görülmüşdür. Mart ayı ərzində Microsoft firmasının Teams platforması üzərindən ümumi təhsil məktəblərində tədrisin distant formada təşkili təmin edilmişdir. Və aprel ayından, bayaq siz qeyd elədiyiniz kimi, Mədəniyyət kanalının Mədəniyyət televiziya kanalının dəstəyi ilə teledərslərin şagirdlərə çatdırılması təmin edilmişdir. Təbii ki, biz əyani tədrisdən, distant tədrisə keçəndə müəyyən kommunikasiya məsələləri həll olunmalıdır. Bu kommunikasiya məsələləri üçün də ilk növbədə Respublikamızda internetin təşkil, yəni internet üzərindən bu işin təmin edilməsi həyata keçirilməlidir. Və bununla bağlı olaraq bilirsiniz ki, 27 sentyabr dövründə Azərbaycan Respublikasında müharibə şəraiti elan edir, yəni fövqəladə vəziyyət elan edir və bununla əlaqədar olaraq internet şəbəkəsində müəyyən məhdudiyyət yaranmışdır və biz bu dövr ərzində, yəni noyabr ayının 2-sinə qədər olan dövr ərzində ümumi təhsil məktəblərində tətil müddəti elan etdik ki, hansı ki bizim noyabr ayında payız tətilimiz var idi ki, həmin payız tətilini biz həmin dövrə dəyişmiş olduq. Lakin bu günlərim artıq internet kommunikasiyasına təminat təmin edilibdir və artıq bugünkü günü saymaqla 4 gündür ki, şagirdlərimiz distans formada tədrisə qoşulub. Buna mən elə gələ, ən çox sevinən elə şagirdlərdir. Fadməm, gəlin orada davam edək. Buyurun, sizdən sonra. Ümumiyyətlə, mənə maraqlıdır ki, ənənəvi şəkildə jurnal mövcud idi. Buyurun, gentlemen. Biz oraya buyurun. Fadməm, bugün həmin jurnallar mövcuddur və qeydiyyat necə aparılır, şagirdlərin dərsə gəlməsi, davamiyyət, bu mexanizm? Necə idarə olunur? Ümumiyyətlə, distans formada bayaq qeyd elədiyim kimi tədrisin aparılması üçün biz Teams platformasını istifadə edirik. Və bu Teams platformasında həm şagirdlərimiz, həm müəllimlərimiz qeydiyyatdan keçmişdilər və eyni ilə biz ümumi təhsil müəssisələrinin rəhbərlərinə, direktorlara həmin platforma üzərindən dərsləri nəzarət etməsini təmin etmişik. Və təbii ki, sinif jurnalları ümumi təhsil müəssisələrinin əsas sənədlərinə daxil olan bir sənəddir və bu sənədlər ümumi təhsil məktəblərində saxlanılır və biz bilirik ki, bu pandemiya şəraitində ümumi təhsil məktəblərində əyani formada tədris aparılmır. Və müəllimlərimizin, lakin buna əksinə olaraq biz müəllimlərimizin həftə ərzində bir dəfə ümumi təhsil müəssisələrinə gələrək özlərinin qeydiyyat apardıqları jurnallarındakı müvafiq qeydlərin sinif jurnallarında əks olmasını təmin etməsini tapşırmışıq və həmçinin də Teams platforması üzərində istənilən anda məktəb rəhbərliyi, həmçinin də üst qurum olaraq Bakı Şəhər Təhsil İdarəsi həmin platformaya daxil olaraq tədrisin təşkili edilib edilməməsi haqqında nəzarət mexanizmini təmin edə bilir. Bəs valideynlər necə, Fuad müəllim? Onlar da yəqin ki, bu mexanizmdən yararlanırlar. Təbii ki, valideynlərin... Bəlkə işdə olduğu halda tapışırlar ki, dərsə gedərsən onlayn şəkilində yayınma. Sonra nəzarət etmək mümkün deyək. Bəli, təbii ki, bayaq qeyd elədim ki, şagirdlərimiz müəyyən istifadəçi adı ilə
oradan Teams platformasında qeydiyyatdan keçmişdir. Və valideynlər istənilən anda, yəni dərs bitdiyi sondan və istənilən vaxtda həmən platformaya daxil olaraq övladının tədrisə qoşulub-qoşulmaması haqqında məlumat ala bilir. Ah, nə yaxşı. Dərsdən artıq yayma yoxdur. Bunun bir üstünlüyü də var ki, Teams, yəni distant formada tədrisin təşkilinin bir üstünlüyü də ondan ibarətdir ki, şagird əgər tədris prosesi zamanı müəllimin dediyi bilikləri, yəni 30 dəqiqə ərzində şagirdlərə çatdırılan biliklərdə müəyyən başa düşməmə halları olarsa, bilirsiniz ki, həmən platforma üzərində bütün dərsin video yazısı təmin edilir və şagird istənilən anda həmən video yazıya daxil olaraq istədiyi məlumatları yenidən təkrarlamış olur. Və həmçinin də bu platformaya biz artıq bu tədris ilində Təhsil Nazirliyinin saytında olan müəyyən browserlərində qeydiyyatını təmin eləmişik. Məsələn, elektron dərsliklərdir. Sonra müəyyən bizim indi hal-hazırda bayaq qeyd elədiyimiz kimi Mədəniyyət kanalında izlənilən teledərslərin də video görüntülərini həmən platformaya biz transfer eləmişik ki, şagirdlərimiz istənilən anda daxil olaraq məlumat ala bilər. Görünür, bu metodikanın müsbət tərəfləri də kifayət qədər çoxdur. Əgər biz pandemiyanı qoysaq kənara, amma üstəgəllər daha çoxdur. Nəinki mənfi cəhətləri. Təbii ki, biz hər birimiz ənənəvi tədrisin insanlarıyıq və bizim üçün biraz müəyyən dərəcədə bu qaranlıq qalır ki, necə olacaq. Amma bugünkü gün elə bir Azərbaycan ailəsi yoxdur ki, onlar tədrislə bağlı olmasınlar. Və bugünkü gün mövcud vəziyyətdə, karantin rejimi dövründə bu yoluxma halları minimuma eləyir. Bu özü bir şərtdir. Və evdə olduğu dövrdə şagird həmən bugünkü gün əsrimiz texnologiyasıdır. Müasir texnologiyalardan istifadə edir və onun istifadə etməklə yanaşı müəyyən vərdişlərini artırır və s. və elə. Bəli. Və yeri gəlmişkən mən istəyərdim məktəbə qədər təhsillə də bağlı siz bizə məlumat verərsiniz. Fuad müəllim, o necə tənzimlənir hal-hazırda? İlk növbələrdə biz nəzərdə tutmuşduq ki, məktəbə qədər təhsillə bağlı olan hissədə məktəbə qədər deyil bizdə bu, məktəbə hazırlıq kurslarıdır. Yəni, bunun adı bu şəkildə gedir. Valideynlər üçün məktəbə qədər, sizin üçün məktəbə hazırlıq kurslarıdır. Bilirik ki, bu 5 yaşlılardır və bu uşaqların, 5 yaşlı uşaqların müəyyən qayğı ilə tədrisə bağlanması prosesi aparılmalıdır. Lakin mövcud vəziyyətlə bağlı... Oğul mənim dedi, oxutmuram, əl çəkin deyil. Əksinə, gələk ki, biz məcbur edirik ki, bugünkü onlar təhsilə bağlansınlar. Yəni, çünki bu günlərim məktəbə hazırlığın bizim üçün ilkin vəziyyəti ondan ibarət idi ki, şagirdlərimizin, yəni o uşaqlarımızın, 5 yaşlı uşaqlarımızın parta arxasında oturma vərdişlərini formalaşdıraq. Və bugünkü bu baxımdan biz artıq Təhsil Nazirliyi olaraq bu qərara gəlindi ki, məktəbə hazırlıq qruplarında da tədrisin distant formada təşkil təmin edilsin. Təbii ki, burada bizə valideynlərin dəstəyi lazım olacaq, labid olacaq. Çünki ən azından bilirik ki, həmən məktəbə hazırlıq şagirdlərinin, uşaqlarının məktəbə gətirilməsini valideynlər təmin edirdi. İndi həmən gətirilmə prosedurunu övladının yanında əyləşməklə, müasir texnologiyalarda istifadə etmək, distant formada tədrisin təşkilini təmin etmək mümkündür. Bəli, yəni, burada artıq valideyn bizim üçün bir müəllim köməkçisi funksiyasını yerinə yetirəcək. Tamamilə haqlısınız. Bir valideyn olaraq bunu deyirəm. Və burada əsas məqsəd dəyişilməz olaraq qalır. Məqsədimiz odur ki, pandemiya dövründə uşaqlar təhsildən geri qalmasınlar. İstər məktəbə qədər hazırlıq olsun, istər birinci siniflər olsun, hansı ki bunlar çox önəmlidir və 9-11-ci siniflər də bu təhsil sistemindən öz töhfələrini ala bilirlər. Bəli, tamamilə doğrudur. Bugünkü gün biz ümumiyyətlə, əsas tədrisin nəticəsini təyin edən şəxslər, ümumi təhsil müəssisələri üçün nəzərdə tutulan tədrisin nəticəsini təyin edən şəxslər 9-cu və 11-ci sinif məzunlarımızdır. Və biz sentyabr ayının ilk 15, sentyabr ayının ilk dərs günündən başlayaraq, oktyabr ayına birinə qədər 9-cu siniflərdə onsuz da tədrisi distant formada təşkil etmişdik. Artıq oktyabr 15-dən 10-11-ci siniflərdə tədrisi təşkil olması, təmin olması müəyyən edilmişdir. Lakin bayaq qeyd elədiyim kimi 19 oktyabrdan 2 noyabr tarixə qədər biz tətil müddətidir. Və bu dövrdə artıq bizim 5-11-ci sinif şagirdlərimiz distant tədrisə qoşulur və müəyyən şəkildə həmən tədris prosesi təmin edilmişdir. Və təbii ki, bu dövr ərzində
nəinki bizim bilirsiniz ki 9-cu sinifdə buraxılış fənlərimiz Azərbaycan dili, yəni tədris dili, riyaziyyat və xarici dil fənləridir. Və bu dövr ərzində biz artıq planlaşdırmışıq ki, şagirdlərimizin müəyyən bu fənlər üzrə, buraxılış fənləri üzrə monitorinqinin təmin edilməsini həyata keçirək. Ümumiyyətlə görünür ki, məsələ bu distant təhsilin özəllikləri və müsbət tərəfləri də kifayət qədər çoxdur. İstənilən halda məktəbə getmək, qayıtmaq, tıxaclar, vaxt itkisi. Əslində, valideynlər bir çox bəli qayğılarından azad olublar bu distant təhsil vasitəsilə. Mən düşünürüm ki, artıq şagirdlərə də bu gündəlik həyat tərzinə çevrilib ki, onlar bunu qəbul etdikdə daha büyük uğurlara imza atacaklar. İnşallah. Ve yeri gelmişken unutmak lazım deyir ki, bu ilin sonunda imtihanlarla neticeler olacak. Ona göre de distant təhsilə dırnaq arası bakmak lazım deyir. Tam tersi ciddi yanaşmak lazımdır. Tamamıyla doğru. Bəli. Teşekkür ederim Fadın Hanım. Çok sağ olun. Siz sağ olun. Vaxt ayıb geldiniz. Bəli, bugün suallarımızı cevablandırdı Bakı Şəhər üzrə Təhsil İdarəsinin sektor müdürü Fuad Babayev. Minnətdarıq. Minnətdarıq.